Hər vaxtınız xeyirli olsun, dəyərli dostlar. Bugün sizə fevralın 2-si 2020-ci ilin proqnozlarını söyləyəcəm. Başlayaq qoç bürcündən ənənəvi olaraq. Qarşınızda normal bir gün durur. İştirakçısı olduğunuz proseslər daha çox çıxardığınız qərarlardan asılı olacaq. Hansısa məsələdə tərəddüdünüz olarsa, etibarlı və təcrübəli insanlardan məsləhət alın. Buğa bürcü. Əsas vaxtınızı istirahətə yönəltsəniz daha yaxşı olar. Çünki bu təqvimdə, bu soyuq bazar günündə aktivlik enerjiniz aşağı olduğundan hər hansı cəhdinizin anındaca həll olunması ağlabatan görünmür. Qohum əqrəbaya baş çəkmək də yaxşı olar. Əkizlər bürcü. Yeni işlərə başlamaqda çətinlik çəksəniz, məsləhətləşməkdən çəkinməyin. Onu da bilin ki, bugün saat 11-14 arası, yəni 11-dən 2-yə qədər istənilən riskiniz müvəffəqiyyətlə nəticələnəcək. Şəxsi büdcənizdə artım da gözlənilir. Xərçəng bürcü. Əgər uzaq səfərə çıxmaq fikriniz varsa, bu tarixdən yaxşı gün tapa bilməyəcəksiniz. Nəsil karmasını inkişaf etdirmək, keçmişinizdə rol oynayan insanlarla təmas gərginliyinizi xeyli səngidə bilər. Şir bürcü. Cari işlərinizlə məşğul olmağınız yetər ki, günün ümumi mənzərəsindən razı qalasınız. Cari sözü başa düşməyənlər deyib, yəni əldə olan hazır ki işləriniz, yəni hər gün gördüyünüz iş. Razı qalacaqsınız. Deməli, hər hansı yeni işlərə başlamaq və ya riskli sövdələşmələr aparmaq üçün münasib bir bazar deyil. Qız bürcü. Qayda qanuna riayət edin. Gizli alış-veriş, həmkar və şəriklərə yalan satmaq ağır nəticələrə səbəb ola bilər. Bugün ağlınız kəsməyən işlərə pul qoymaq, xüsusən də kiməsə borc vermək də olmaz. Tərəzi bürcü. Bu gözəl bazar günündə ulduzlar perspektivli təkliflər alacağınızı bildirir. Amma belə bir gündə doğmalarınızla münasibətlərinizin soyuqlaşmasına da imkan verməməlisiniz. Gün ərzində alacağınız varsa pulla gözlənilir. Əqrəb bürcü. Üzərinizə düşən başlıca vəzifə mövqelərinizi qorumaqdan ibarət olmalıdır. Perspektivlərinizə daha tez yetişməyiniz üçün bunun böyük əhəmiyyəti ola bilər. Gün ərzində qidanıza da fikir verməlisiniz. Oxatan bürcü. Bu təqvimdə lazımsız yerlərə xərç çəkməyi dayandırın. Hər bir məsələdə reallığa və məntiqə əsaslanın. Saat 17-dən sonra, yəni axşam tərəfi 5-dən sonra maraqlı sürprizlərin şahidi olacaqsınız. Gün ərzində sirlərinizi heç kimə verməyin. Oğlaq bürcü. Hər təsadüfi adama etibar etməyin. Əks təqdirdə planlarınızın inkişafını ləngidəcəklər. Daşınmaz əmlak alıq-satqısında gözü açıq olun. Təzə əyinbaş almaq üçün də çox uğurlu bir təqvimdir. Su tökən bürcü. Bugün imkan daxilində uzaq səfərləri təxirə salın. Çünki yaşadığınız məkanda perspektivləriniz daha böyükdür. Bütün hallarda doğru danışın, səhv və günahlarınızı etiraf etməyi bacarın, əgər varsa təbii ki. Və nəhayət sonucu bürcümüz balıqlar. İştirakçısı olduğunuz bütün situasiyalar xeyrinizə işləyəcək. Səmərəli səfərlər, maliyyə uğurları da yolunuzu gözləyir. Yuxu və qida rejiminizi də diqqətdə saxlayın. Gün ərzində bədbinlik haqqında, bədbinliyə düşməyin, bədbinlik bürünməyin o cür hisslərə. Xoş, nihbin məsələlər barədə düşünün ki, qoy reallaşsın. Məndən bu qədər, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.